Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Kəlbəcərin təhvil alınması 10 gün gecikir. Lakin burada əsas olan 1 dekabr təqvimidir. 3 ölkə liderinin anlaşmasında 1 dekabr 3 rayonun təslim olunmasının son tarixidir. Maraqlıdır, bu tarixdə nələr baş verəcək? Video keçməsindən əvvəl aşağıda yerləşən bəyən düyməsinə basaraq bizə dəstək ola bilərsiniz. Biz Rusiyanın daha 10 gün xahişinə müsbət cavab verdik. Bəs Kəlbəcərdə vəhşilik törədən ermənilərə Rus sülh məramlıları dur deyəcəkmi? Ağac kəsən, ev, məktəb yandıran, elektrik dirəyə sökən ermənin qarşısını kim kəsəcək? Noyabr bəyanatına uyğun olaraq Kəlbəcərin Azərbaycana təhvil verilməsi üçün nəzərdə tutulan müddət 15 noyabrdan 25 noyabradək uzadıldı. Bunun səbəbi barədə rəsmi açıqlama verildi. Hava şəraiti, relyef və köçürülmə üçün cəmi bir yol olması. Ermənistanın müraciəti əsasında Rusiya Prezidenti Vladimir Putin Azərbaycandan Kəlbəcərin qaytarılması üçün müddətin əlavə olaraq 10 gün uzadılması üçün xahiş etdi. Azərbaycan tərəfi isə bu xahişi qəbul etdi. Şübhəsiz məlum müqavilə imzalananda Paşinyan öhdəlik götürüb ki, Kəlbəcəri 5 günə təhvil verəcəklər, yoxsa ölçüb biçmədən bu qərarı imzalamazdı. Elə isə suallar yaranır. Kəlbəcərdə yubanmada süni əngəllər ola bilərmi? Artıq Rusiyanın Telegram kanalları da yazır ki, bəzi erməni hərbi birləşmələri 3 rayonu tərk etməmək üçün sülh məramlılara müqavimət göstərməyə başlayıblar. Hətta onlara atəş açdıqları da iddia olunur. İddialara görə özlərini terrorçu kimi aparan bu lokal qruplar Kəlbəcər və Laçın meşələrində qismən Ağdamda gizlənib torpaqlarımızdan çıxmayacaqlarını deyirlər. Bu baxımdan ehtimal olunur ki, 10 gün əlavə möhlət həm də bu başı pozuq dəstələrin Kəlbəcərdən çıxarılmasını təmin etmək üçün nəzərdə tutulub. İndi də gələk Kəlbəcərimizə. Düşmənin dabanlarını dirədiyi bu ərazimizin əhəmiyyəti nədir? Ötən əsrin 50-ci illərindən başlayaraq burada aparılmış geoloji kəşfiyyat işləri nəticəsində çoxsaylı faydalı qazıntı yataqları aşkarlanıb. 1993-cü ilədək Kəlbəcər rayonunda təkcə 130 ton qızıl və 190 ton gümüş xammalının mövcud olduğu bildirilir. Təkcə 1990-1991-ci illərdə aparılmış tədqiqatların nəticələrinə görə Azərbaycan dövlətinin mülkiyyətində olan 3 qızıl yatağında 140 tona yaxın qızıl ehtiyatı var. Bu 98-ci ildə Kanadanın Canadian First Dynasty Mines Ltd. Şirkəti ilə müqavilə bağlamış Ermənistan hökuməti 2002-2003-cü illərdə Zod yatağından 5 ton qızıl çıxarıb. Bundan savayı qeyd edilən sahədə Ermənistanın növbəti ortağı Hindistanın Indian Sterlite Gold Ltd. Şirkətidir. Azərbaycanın işğal olunmuş torpağında söyüdlü Zod qızıl yatağında ATT Mis qrupunun həmsədri olan Amerika Birləşmiş Ştatlarının Global Gold Armenian Ltd. Şirkəti əsas tərəfdaşlardan biri hesab edilir. Global Gold Armenian Ltd. 1995-ci ildə yaradılıb. Onun yaradılması haqqında sazişi şahid qismində ABŞ-ın Ermənistandakı səfiri Peter Thompson imzalayıb. Əldə olunan məlumatlara əsasən Avstraliyanın International Base Metals Limited şirkəti qanunsuz olaraq Azərbaycan ərazilərində ermənilərlə işbirliyi yaradıb. İşğalçı ermənilərlə sövdələşən bu şirkət işğal olunmuş Azərbaycan ərazilərində qeyri-qanuni fəaliyyətini davam etdirərək bu təbii ehtiyatları Avropa bazarına çıxarmağa çalışıb. Kanadanın First Dynasty Mine şirkəti də belə qanunsuz fəaliyyətlə məşğuldur. Bu şirkət təkcə söyüdlü yatağından ildə 4,5 ton xalis qızıl çıxarıb. Ümumi Kəlbəcər rayonundan isə ildə 16,2 ton qızıl hasil edilib. Nə bilmək olar, bəlkə də Kəlbəcərdə əsas problem yaradan bu qızıl hasil edən şirkətlərdir. Azərbaycan ərazisində qanunsuz fəaliyyət göstərən bu şirkətlərin bəzisi xaricdə yaşayan milyarder ermənilərlə əlaqəlidir. Bu məsələnin necə həll olunacağını isə zaman göstərəcək.
Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.